Kətdə toy idi, yaxın qonşu idi. Toya gec getdim. Davatnama da vermişdilər evdən, amma getmədim. Qaldım kənardan izlədim. Dedilər ki, Bakıdan söz deyənlər gələr. Dedim Allah gözəl, xeyirli olsun. Oturdum, izlədim, gördüm ki, bir-iki dənə qafiyə dedilər. Sonra xəridarlar qalxdı ayağa. Dedi bu kəndimizdə də deyən var, bu niyə gəlmir? Mən də eşidirəm, özümü qoymuşam bilməməzliyə. Qışqırırlar, bu niyə gəlmir? Görəsən bunun nəsə olur? Azərkeşlər öyle bir şey od tutub. Başir gəlsin. Heç kimin də ağlına gəlmirdi ki, belə bir vəziyyət yarana bilər. Allah vüqarı rəhmət eləsin, Allah dünyasını versin, qəbrini nurla doldursun inşallah. Gördüm mikrofonda çağırır, ala çəkilin, Başir gəlir. Qulağıma hay həşir gəlir. Belə bu qafiyə ilə gəldim, girdim ortaya. Mahşur oldu. Bu qafiyə Azərbaycanın hər bir yerində səsləndi. Hər bir yerində eşitdilər Başir gəlir. Bu yolları izləyirəm, Kəlməni möcüz deyirəm, Fəqadan söz deyirəm. Bunlar fikirləşir gəlir. Bəşir, sənin gəlməyin biraz çəkdiyi o məlum videoda. Öyle bir şey mənim uşaqlıqdan vərdişim bunu. Gecikmə vərdişindir. Hara getdin gecikirsən? Harda getdim, yuvatma mənlikdir. Amma maşallah bizim çəkilişə tez gəldin. Çöldə bir yuvatdım biraz. Meyxana deməyə nə vaxtdan başlamısan? 2001-ci ildə. Uşaqlıqdan deyə rüfətlərlə demişəm, Lənkəran rüfətləri. Elnur Valih olub. Son zamanlarda Elşan Balaxanlı ilə, Ağa Mirzə ilə, rəhmətli Mir Sadıqla Dilkəndində dəyişmişəm onlarla. Orada da gec girirdim məclisə. Hay-küy zad qalxırdı, girirdim içəriyə. Elə bir ki, alqış yağış kimi. İntizar olmalıdır da. Belə adamlar əslində Stalin oxşadırlar. Çünki Stalin həmişə iclasa ən axırda gedərdi ki, ona görə hamı ayağa qalxsın. Ləqəb götürmüsən yoxsa bəlkə Bəşir Stalin eləyək? Yoxsa Yox, Başir gəlir elə ləqəb.